İnformasiya və texnologiyalar dövrü olan 21-ci əsrdə onlayn fəaliyyətlərin, bu fəaliyyətlə maraqlanan insanların günü-gündən artması, öz gələcək karyeralarını bu sahədə qurmaq istəyən gəncləri və onların bu yolda məqsəd fəaliyyətlərini daha yaxşı planlaşdırılması məqsədi ilə Bakı Mühəndislik Universitetində Gənclər Xətti adlı konferans keçirilib. Konferans Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Gənclər Təşkilatları Milli Şurası, Bakı Mühəndislik Universitetinin Tələbə Gənclər Təşkilatı tərəfindən xəttə proqramı çərçivəsində təşkil olunub. Tədbirdə açılış nitqi ilə çıxış edən Universitetin Tələbə Gənclər Təşkilatının sədr müavini Çinarə Kazımlı bildirib ki, ölkəmizdə onlayn bizneslər, bu bizneslə məşğul olmaq, sosial mediada professional şəkildə istifadə edilməsi və bu kimi sahələrdə tələbat həddindən artıq çoxalmağa başlamışdır. Bu sahədə gənclərin daha çox maarifləndirilməsi, onlara dəstək və motivasiya olunması, onlara maraqlı olan və sual yaradan fikirlərə cavab tapılması onların gələcək fəaliyyətlərinə müsbət təsir edəcəkdir. Daha sonra konferansda bu sahədə öz sözünü demiş və biznesi qurmuş şəxslər məruzə ilə çıxış ediblər. Konferansda spiker qismində çıxış edən Mobitel şirkətinin marketing direktoru Əli Xəyyam, Prosper Digital Agency biznesinin inkişafı şöbəsinin rəhbəri Süleyman Əliyev və Vavuman Azərbaycan təşkilatının direktoru Arzu Ağazamanova iştirakçılara rəqəmsal marketing, sosial media və cəmiyyətə verdiyi təsirləri, sosial media üzərində onlayn biznes qurmağın yolları və s. mövzular haqqında məlumat verib və tələbələri maraqlandıran sualları cavablandırıblar. İmran İmrani, Bənövşə Əliyeva, Dilarə Xəlilova, Şəbnə Məhmədova, ETV Xəbər.